Övladı əqli çatışmazlıqdan əziyyət çəkən Nağiyev Ramilə Şahin qızı olduqca çətin durumdadır. O deyir ki, yoldaşım övladlarımdan imtina edib deyə bütün ağırlıq təkcə mənim üzərimə düşüb. Övladının müalicəsi və yaşamaq məqsədi ilə kənddən şəhərə üz tutan ana hazırda iki uşaqla çox ağır vəziyyətdə yaşamağa məhkumdur. O, heç bir yerdə işləmir. Pandemiya ilə əlaqədar olaraq işini itirən bu qadın imkanlı şəxslərdən kömək istəyir. 17 yaşında ailə həyatı qurmuşam. Evliliyim 11 il sürüfdü. 11 ildə ona görə ayrıldıq ki, oğlumun əqli küsur var idi, malicə elətdirmirdi deyə yoldaşım. Həm də uşağım xəstə idi deyə oğlumu istəmədi. Mən də ən çox onun üstündə ayrıldıq. Mən də bura Bakıya gəldim ki, kənddən işləyəm. O da karantin gəldi, düşdü. 3 saatlik karantinə nə işləyəsən? Kirə pulunu vermə bilmirəm, dolanışımız çətindir. Bir kız, bir oğlandı, bir də özüməm, çox çətindir. Yəni, məni işləyənlər və görənlər xahiş edirəm sizdən. Oğlumun xəstəliyinə bağlı mənə köməklik eləyin. Yəni, bir ana kimi mən də istəyərəm, mənim uşağım normal uşaqlar kimi olsun, oynasın. Onun gələcəyi var, o da vətən əsgəridir. Yəni, mənim üçün köməklik eləmin, xahiş edirəm, mənim uşağım üçün köməklik eləyin. Ki, o da geçir uşaq kimi, boylu, puxuru, yaraşıqlı uşaqdır. Amma ki, nəsəl ki, 11 yaşında uşağın qalıb beyni 2 yaş yarımında, ona gücüm çatmır malicə elətdirməyə. 3 saatdan da nə işləyəsən gedib, belə birinin evini gedib təmizləyirəm, uşağımın çörək pulsunu çıxardıram, başqa da heç nə eləyə bilmirəm. Müraciət edirəm prezidentimizə. Xahiş edirəm, mənim uşağıma köməklik eləsinlər. Məni başa düşən analar, yəni o anaların da uşağı var yəqin ki, heç bir ana istəməz evladı xəstə olsun. Məni evladı xəstə olan analar başa düşər. Çarəsizlikdən sizlərdən kömək istəyirəm, imkanlı şəxslərdən ki, mənim uşağıma müalicəsinə kömək eləsinlər ki, mən onu həkimə apara bilim. Xahiş edirəm, əgər mənə köməklik eləmək istəyirsinizsə 070-594-7748 nömrəliyə zəng edin. Mən Bakıda qalıram, Sabunçuda, Balaxanı yoluna gedən yerdə qalıram. Əgər istəsəniz ki, bu uşağın həyatı qurtarmaq üçün bir anaya köməklik etmək istəyirsinizsə, mənim bu nömrəmə zəng edərsiniz. Xahiş edirəm.